Salam uşaqlar, dərsimiz trigonometrik bərabərsizliklər dərsidir. Uşaqlar, trigonometrik bərabərsizliklər diqqət tələb edən mövzulardandır. Ona görə bərabərsizliyi həll edəndə çalışın əzbərləməyin həllərinin mənasını başa düşəsiniz. Deməli, birinci sualda deyilir ki, deməli, kotangens x kiçikdir. Kök altında 3'dən. Əvvəlcə kotangens x funksiyasının qrafikinə baxaq. Uşaqlar, biz bilirik ki, kotangens x kosinus x bölü sinus x olduğuna görə, sinus x da 0'ı məxrəcdə verə bilmədiyinə görə, kotangens x deməli 0 nöqtəsində və pi nöqtəsində təyin edilməyib. Çünki sinus 0'da da pi'də də 0'a bərabərdir. Ona görə deməli kotangens funksiyası 0 ilə pi aralığında yerləşir. Və pi bölünsün 2-də, yəni 1-də 0-a bərabər olduğuna görə pi bölünsün 2-dən keçir. Funksiyanın qrafiki isə bu tərzdədir. İndi uşaqlar bizə deyir ki, kotangens x kök altında 3-dən kiçikdir. Kök altında 3-ü kotangens kök altında 3'ü harda alır? Yazıram x bərabərdir. Pi bölünsün 6 plus pi kata. Yəni 30 dərəcədə alır. 30 dərəcə pi bölünsün 6 0 ilə pi bölə 2 arasında yerləşdiyinə görə mən buradan pi bölünsün 6'ını tapdım. Daha sonra kotangens x kök altında 3'dən kiçikdir. Baxıram ki, yuxarı böyüklərdir. Deməli, aşağı hissə kiçiklər olacaq. Cavabımız olacaq pi bölünsün 6'dan pi'yə kimi. Və bizə mötərizəmiz, üzr istəyirəm, kökümüz ciddilik olmadığına görə, kiçikdir olduğuna görə mötərizəmiz yumru olacaq. Yəni kvadrat mötərizə olmayacaq. Pi bölü 6 plus pi k'dan pi plus pi k'ya kimi. Yəni pi bölünsün 6'dan pi'yə qədər. İkinci suala baxaq. İkinci sualda deyilir ki, tangens x kiçikdir. Kök altında 3'dən. Tangens x kiçikdir. Kök altında 3'dən. Uşaqlar, tangens də kotangens kimidir. Yəni, eyni qrafiklə gedəcəm. Hər dəfə mən qrafikləri çəkəcəm. Çünki qrafikləri çəkmədən dərsi başa salmaq əzbərçiliyi olar. Tangens x biz bilirik ki, pi bölünsün 2'də təyin olunmayıb. Çünki pi bölünsün 2'də kosinus məxrəcdə olur və 0'ı verir. Məxrəcdə isə 0'ı vermədiyinə görə tangens pi bölü 2'də təyin olunmayıbdır. Və tangens x 0 nöqtəsindən keçir. Ona görə mən 0 nöqtəsini orada qoydum. Və qrafikimizdə olacaq uşaqlar. Biz bilirik ki tangens funksiyası artan funksiyadır. Həmişə artan funksiyadır. Yəni 30 dərəcədə verir kök 3 bölünsün 2-ni. Kök 3 bölünsün 3-ü. 60 dərəcədə verəcək kök altında 3-ü. Və qrafik ona görə bu şəkildə olacaqdır. Bizə deyilir ki, tangens x kök altında 3'dən kiçikdir. Yəni, mən buradan elə balaca şəkil, balaca cızmaqara etsəm, tangens x kök altında 3'ü nə vaxt alır? Əlbəttə ki, x bərabərdir. Pi bölünsün 3 plus pi k'da. Yəni, 60 dərəcədən pi bölünsün 3'ü axtaraq tapaq. Pi bölək 3 burada durur. Kiçikdir dediyinə görə aşağı hissəni götürür. Özünüz baxın, kiçikdirlər aşağıda, böyükdürlər yuxarıdadır. Deməli, aşağı hissə bu hissədir. Rənglədiyim hissə cavabımız olacaq. Mənfi pi bölünsün 2 və pi bölünsün 3 aralığı. Deməli, mənfi pi bölə 2, pi bölə 3 bu dedəcək B bəndi. Üçüncü suala baxaq, deyir sinus x 2-də 1-dən böyükdür və bu parçanın 0 pi bölü 2 parçada həllini tapın. Deməli uşaqlar, mən sinus x funksiyasının bu deməli koordinat müstəvisində qeyd edirəm və aydın məsələdir ki, sinus x müsbəti harda alır? Birinci, ikinci rübdə və 2-də 1-i harda alır? Əlbəttə ki, 30 dərəcədə və eyni zamanda 150 dərəcədə. Başqa cür desəm, pi bölünsün 6-da və 5 pi bölünsün 6-da. Pi bölünsün 6, 5 pi bölünsün 6 aralığını birləşdirirəm. Sinus x 2-də 1-dən böyükdür. Böyükdür deyirlərsə yuxarıdır. Yəni, yuxarıya doğru sinus da böyük ədədlərdir. Onda cavabım olacaq pi bölünsün 6 ilə 5 pi bölünsün 6 aralığında. Yəni, pi bölək 6 topla pi k ilə 5 pi bölək 6 topla pi k aralığında.
böyükdür işarəsi olduğuna görə mötərizəmiz yumru olacaqdır. Və bu aralıqla 0 pi bölü 2-nin kəsişməsi aydın məsələdir ki, 0 ilə pi bölü 2-nin arasında pi bölü 6 yerləşir. Yazıram pi bölünsün 6. Lakin 5 pi bölü 6 bu aralıqda yerləşmədiyinə görə, yəni 0 ilə pi bölü 2 aralığında yerləşmədiyinə görə 5 pi bölü 6 pi bölü 2-dən böyük olduğuna görə pi bölü 2 ilə yekunlaşır. Və pi bölü 2 ciddilik olduğu üçün mən də mötərizəmin yarı hissəsini ciddi şəkildə qoyuram. Cavabımız olacaq pi bölünsün 6 və pi bölünsün 2 üçüncü sualda Y bəndi. Dördüncü suala baxaq. Dördüncü sualda koşinis x böyükdür 2 dəbirdən. Uşaqlar, kosinusdan sinusun hər ikisini mən həmişə dairə, yəni koordinat müstəvisində dairələr çəkməklə, tangensindən kotangensi isə bayaqlar elə birinci, ikinci misalda koordinat müstəvisində onların qrafikini çəkməklə qeyd edirəm. Deməli, kosinus x 2-də 1-dən böyük bərabərsizliyini 0 pi bölü 2 aralığındakı həllini tapaq. 0 pi bölünsün 2, həm 2 qayda ilə. Yenə, baxın. Çəkdim bunu. Uşaqlar, kosinus müsbəti harda alır? Birinci, dördüncü rübdə. Kosinus 2-də 1-i alır 30 dərəcədə. Üzr istəyirəm, 60 dərəcədə və mənfi 60 dərəcədə. 60 dərəcə, deməli, buradan yazıram 60 dərəcənin yerinə pi bölünsün 3 və mənfi 60 dərəcənin də yerinə mənfi pi bölünsün 3. Deyir ki, kosinus x böyükdür 2-də 1-dən. Böyükdür deyirəmsə, bunları birləşdirirəm, böyükdür bu hissədə olacaq. Uşaqlar, həmişə, deməli, aralığı götürəndə aşağıdan yuxarıya doğru gedir. Yəni, sağ əqrəbinin əksi istiqamətdə. Birinci gələn, ikinci gələndən kiçik olmalıdır. Başqa cür desəm, mənfi pi bölünsün 3, pi bölünsün 3-dən kiçik olduğuna görə mən bu variantı elə bu şəkildə götürəcəm. Cavabım olacaq, mənfi pi bölünsün 3 və pi bölünsün 3 aralığı. Yumru mötərizədə. Bu aralığın, bu aralıqla kəsişməsində mənfi pi bölü 3 daxil deyil, lakin pi bölü 3 daxildir. Mənfi pi bölü 3 sol tərəf olduğuna görə sol tərəfdəki 0-ı götürürəm və pi bölü 3 artı o hissədə yerləşdiyinə görə pi bölünsün 3-ü götürürəm. Doğru cavabım olacaq 0, pi bölünsün 3. 0 daxildir, lakin pi bölünsün 3 daxil deyil. Dördüncü sualın cavabı olacaq B bəndi. 5-ci suala baxaq. 5-ci sual da bu tip suallardandır. Deməli, kosinus x kiçikdir. Kökü 3 bölünsün 2-dən. Yenə dairəvi. Deməli, qrafik çəkirəm. Funksiya üzərində dairə çəkirəm. Koordinat müstəvisi üzərində. Daha sonra... Kök altında 3 bölü 2 hansı rübdə yerləşir? Müsbət olduğuna görə 1-ci, 4-cü rübdə yerləşir və kosinus 30 dərəcədə alır. Burada pi bölünsün 6 və bu hissədə isə mənfi pi bölünsün 6-dır. Deməli, uşaqlar, burada kosinus x kiçikdir. Kök altında 3 bölü 2-dən. Kiçik olan hissə, baxın, bu hissədir. Bu hissə mən bayaq necə dedim? Dedim, saat əqrəbinin əksi istiqamətində gedir. Lakin baxıram, pi bölünsün 6 pi bölünsün, mənfi pi bölünsün 6-dan böyükdür. Amma halbuki bu hissə bundan kiçik olmalıdır. Axı sadə əqrəbi bu hissədə gedir. Kiçikdir olan, baxın, sol tərəfdir. Ona görə mənfi pi bölünsün 6-nın başqa bir adı var. Böyük olan adını götürürəm. Mənfi pi bölək 6, demək, ümumiyyətlə, pi bölək 6 birinci rübdə pi bölək 6-dır. İkinci rübdə 5 pi bölək 6-dır. Üçüncü rübdə 11 pi bölək 6-dır. Dördüncü rübdə isə, deməli, üzr istəyirəm, 3-cü rübdə 7 pi bölək 6-dır, 4-cü rübdə isə 11 pi bölünsün 6-dır. Deməli, mən bunun başqa adını, yəni 11 pi bölünsün 6 olan adını seçəcəm. Bizi də deyir ki, bu bərabərsizliyin 0 pi bölək 2 aralığındakı həllərini göstərin. Mənim cavabım isə olur pi bölünsün 6 ilə 11 pi bölünsün 6 aralığı. Pi bölünsün 6 bu aralığa daxildir. Ona görə pi bölünsün 6 aralığı götürülür. Lakin 11 pi bölək 6 bu aralığa daxil deyil və sağ tərəfdən pi bölünsün 2 daha tez gəldiyinə görə pi bölünsün 2 və mötərizəmiz də düz mötərizə olacaqdır.
15-ci sualın cavabı olacaq. Pi bölünsün 6 və pi bölünsün 2b bəndi. 5-ci sualın cavabı. 6-cı suala baxaq. 6-cı sualda deyilir ki, bu bərabərsizliyin 0-pi aralığındakı həllini tapın. Uşaqlar, kotangens bayaları mən necə çəkdim kotangensi? Dedim kotangens kosinus bölünsün sinustur və sinus 0-da, pi-də 0 olduğuna görə kotangens bu aralıqda təyin olunmuyub və pi bölünsün 2-dən keçir. İndi kotangens x kök altında 3-də 1-i harda alır? 60 dərəcədə alır. Yəni kök 3 bölünsün 3 60 dərəcədə alır. 60 dərəcənin də adı pi bölünsün 3-dür. Pi bölünsün 3 baxın bu hissədədir. Kotangens x pi bölünsün 3-dən çoxdur. Yuxarıdadır. Yəni yuxarı olan hissə, çox olan hissə görsün baxın böyük olan hissə yuxarıda başlayır və azala-azala gedir. Ona görə bizim cavabımız, baxın, bu aralıq olacaqdır. Bu 0-dır, digəri isə pi bölünsün 3-dür. Onda 0 pi bölünsün 3 bizim cavabımızdır. Yazıram buradan 0 pi bölünsün 3. İndi bizə deyir ki, bu aralığın bu hissə ilə kəsişməsini tapaq. Elə bu aralıq 0 ilə pi arasında yerləşdiyinə görə cavabımız olacaq 0 pi bölünsün 3 B bəndi. Və burada uşaqlar ciddilik var. Yazmamışam. Ona görə 0 pi bölünsün 3-ün pi bölü 3-ü daxildir. Cavabımız 0 pi bölünsün 3 C bəndidir. Həm B bəndi var, həm də C bəndi var. Ona görə diqqətli olaq. Növbəti 7-ci suala baxaq. Tangens x pi bölünsün. Tangens x kök altında 3-də 1-dən böyükdür və bərabərdir. Və deyir ki, bizə həmin cavabın pi bölünsün 2 və pi bölə 2 aralığında deməli, həllini tapın. Uşaqlar, tangens mənfi pi bölə 2 ilə pi bölə 2 arasında yerləşir və kök altında 3-də 1-i alır 30 dərəcədə. 30 dərəcədə bunun adı, 30 dərəcədə də bunun adı deməli, pi bölünsün 6-dır. Pi bölünsün 6 gəlir, düşür bu hissəyə. Yazıram buradan pi bölünsün 6. Tangens 8 pi bölə 6-dan böyükdür. Deməli, tangens böyükdür olduğuna görə uşaqlar, tangens böyük olduğuna görə pi bölünsün 6-dan böyükdür hissə. Baxın, yuxarıya baxın, bu hissədir. Bizim cavabımız olacaq pi bölünsün 6 düz mötərizə, çünki ciddiliyi var və pi bölünsün 2 daxil deyil. Bunların hər ikisinin kəsişməsi pi bölünsün 6, pi bölünsün 2-dir. Doğru cavabımız olacaq 7-ci sualda. Bu 7-ci sual idi. Pi bölünsün 6 və pi bölünsün 2 y bəndi. 8-ci suala baxaq. 8-ci sualda deyilir ki, kosinus x kiçik bərabərdir kök altında 2 bölünsün 2 bərabərsizliyinin 0 pi bölə 2 aralığındakı həllini tapaq. Uşaqlar, kosinus kök altında 2 bölə 2-ni 1-ci 4-cü rübdə alır müsbət olaraq və 45 dərəcədə bir də mənfi 45 dərəcədə alır. Yəni, pi bölünsün 4 ilə mənfi pi bölünsün 4 aralığında alır. Mən bunları birləşdirirəm. İndi baxıram. Kiçikdir deyir. Kiçikdir deyirsə, sol tərəfdir. Axı, kosinusun mənfi olan hissəsi 2-ci, 3-cü rübdür və sol tərəfə doğrudur. Saat əqrəbinin əks istiqamətində getdiyimə görə, 1-ci gəlir pi bölünsün 4, 2-ci mənfi pi bölək 4 gələ bilməz, çünki mənfi pi bölək 4 pi bölək 4-dən kiçikdir. Bizə böyük olan adı lazımdır. Böyük olan adı da bunun, deməli, 7 pi bölünsün 4-dür. Ciddilik olduğuna görə mənim də cavablarım ciddi olacaqdır. Lakin pi bölünsün 4, 0 pi bölə 2 aralığına daxil olsa da 7 pi bölünsün 4 bu aralığa daxil deyil. Deməli, bu hissənin bu aralığa daxil olan adı cavabı olacaq pi bölünsün 4 ilə pi bölünsün 2 aralığı. Pi bölünsün 4, 8-ci sualda və pi bölünsün 2 D bəndi. 9-cu suala baxaq. 3x böyük bərabərdir. Kök 3 bölünsün 2-dən.
Ve bu bərabərsizliyin 0 pi bölünsün 2 aralığına daxil olan həllini tapaq. Uşaqlar, sinus birinci, ikinci rübdə müsbət qiymət alır və pi bölünsün 3 altında 3 bölünsün 2-ni, pi bölünsün 3-də alır. Yəni 60 dərəcədə alır. Birinci rübdə pi bölünsün 3, ikinci rübdə isə bunun adı olacaqdır 2 pi bölünsün 3. İndi deyir ki, sinus x böyükdür. Böyükdürsə, bunları birləşdirib yuxarı hissəsini götürəcəm. Çünki sinus x 2-ci, 3-cü və 4-cü rübdə mənfi alır. 1-ci, 2-ci rübdə müsbət aldığına görə, 1-ci, 2-ci rübün ən yuxarısı sinus x-ın böyükdür olan hissəsidir. Və burada da elə saat əqrəbinin əks istiqamətində gedəndə aralığımız olacaq pi bölünsün 3 ilə 2 pi bölünsün 3 aralığı. Pi bölünsün 3 ilə 2 pi bölünsün 3 aralığından bu hissəyə daxil olan adı olacaqdır. Baxın, bu hissəyə daxil olan, bu aralığa daxil olan adı olacaqdır. Pi bölünsün 3 və pi bölünsün 2. 9-cu sualın cavabı pi bölə 3, pi bölə 2 olur A bəndi. Keçək növbəti suala. 10-cu sualda deyilir ki, bərabərsizliyi həll edin. Uşaqlar, dərəcəni aşağı salaraq bərabərsizliyimizi həll edək. Yazıram, 1 çıxılsın, 2 vurulsun. Kosinus kvadratı x-ın yerinə, ümumiyyətlə kosinus kvadratı alfanın yerinə yazmaq olar. 1 topla kosinus 2 alfa bölə 2. Yəni, 1 topla kosinus 2-nin yerinə yazıram. Alfa 2 yazıram, alfanın yerinə pi bölünsün 2 çıxılsın. T bölə 2 böyükdür 0. İkilər ixtisarı gedəcək, olacaq 1 çıxılsın, 1 çıxılsın, kosinus, pi çıxılsın, 2t, böyükdür 0-dan. Birlər islah gedəcək, olacaq kosinus, pi çıxılsın, 2t, qarşısında mənfi, böyükdür 0-dan. Uşaqlar, kosinus, pi çıxal 2t-ni ikinci rübdə mənfi olduğuna görə, mənfi ilə bunun cavabını mənfi müsbət edəcəkdir və kosinus pi-də adını dəyişməyərək 2t olaraq saxlayacaqdır, böyükdür 0-dan. Daha sonra kosinusun 0-da aldığı qiymətlər baxın bu hissələrdir. Kosinus 90-da, pi bölünsün 2-də və 270 dərəcədə, yəni mənfi pi bölünsün 2-də alır. Alır 0-ı. Böyükdür olması üçün 4-cü, 1-ci rüb olmalıdır. Yəni bizim oxumuz bu istiqamətdə hərəkət etməlidir. Oxumuz da bu istiqamətdə hərəkət etsə cavabımız. Onda cavabımız olacaq 2t bərabərdir. Pi bölünsün 2 topla 2 pi k ilə mənfi, daha doğrusu mənfi pi bölünsün 2 topla 2 pi k ilə pi bölünsün 2 toplu 2 pi k aralığında. Axı bizdə 2 t-dir. T-ni tapanda da buradan hər tərəfi 2-yə böləcəksiniz. Olacaq mənfi pi bölünsün 4 topla pi k və pi bölünsün 4 topla pi k. Deməli, 10-cu sualın cavabı olacaq A bəndi. Keçən 11-ci suala. Deməli, uşaqlar, bizə deyilir ki, bərabərsizliyi həll edin. Bərabərsizliyi həll etməmişdən qabaq deyə bilərəm ki, sinus 1996x ən kiçiyi mənfi 1, ən böyük isə 1 ala bilərdi uşaqlar. Çünki sinus mənfi 1 ilə 1 arasında təyin olunur. Ona görə mən mənfi 1-1-i aparı bu ifadədə yerinə yazsam, olacaq kosinus mənfi 1 və bir dəfə də kosinus 1. Artıq bu radian olaraq gedir. Kosinus mənfi 1-i radiandan dərəcəyə çevirəndə olacaq mənfi 57 tam onda 2. Tutaq ki, 57 tam onda neçə? Radiandan dərəcəyə keçəndə 57-yə vururlar. Olacaq kosinus mənfi 57. Necə tapılır uşaqlar? 181 radian 180 bölünsün pi-dir. Pi-nin də yerinə 3,14-ü qoyuram. 180 bölünsün 3,14-ü də təqribən hesablayanda 57 dərəcə eləyir. Deməli uşaqlar, radiandan dərəcəyə keçəndə 57-yə vururam.
Burada da eləyəcək təqribən cavabımız kosinus 57 dərəcə. Kosinus mənfi 57, lap 58 olsun. Müsbət 57, lap 58 olsun. Bunların hər ikisində birinci, dördüncü rübdə olduğuna görə həmişə sıfırdan böyükdür. Deməli, 1996 x-ın yerinə nə olursa olsun, həmişə kosinus orada sıfırdan böyük olacaq. Cavabımız olacaq mənfi sonsuzluq ilə müsbət sonsuzluq. 11-ci sual bu qayda ilədir. 13-cü sualda eyni qayda ilə davam edirik. Çünki eyni tipin sualdır. Keçən 13-cü suala deyir. 13-cü sualda x-ın hansı qiymətində? 13. X-ın hansı qiymətində kök altında kosinus x bərabər ifadəsinin mənası var. Mənası var o demək ki, uşaqlar, kosinus x sıfırdan böyük bərabərdir olmalıdır. Çünki kök altı ifadə heç vaxt mənfi ola bilməz. İndi bayaqları mən 2-3 misal əvvəl bir misalda kosinus x böyük bərabərdir sıfırı göstərdim sizə. Deməli, mənfi pi bölünsün 2 və sadə əqrəb əksi istiqamətdə bu hissədə gedir. Pi bölünsün 2, deməli, x daxil olur. Mənfi pi bölünsün 2 topla 2 pi k ilə pi bölünsün 2 topla 2 pi k aralığına. Deməli, 13-cü sualda cavabımız olacaq Y bəndi. 14-cü sualda eyni qayda ilədir. 14-cü sualda sinusdan gedir. Keçən 15-ci suala. 15-ci sualda uşaqlar deyilir ki, bu funksiyanın 0 pi bölünsün 2 parçasına daxil olan həllərini tapın. Deməli, uşaqlar, dərəcəni aşağı salmaq düsturundan istifadə edərəm. Yazaram 2 vurulsun 1, çıxılsın kosinus 2 alfa. 2 alfanın yerinə 3 pi bölünsün 2 çıxılsın ten yazaram. Bölək 2 çıxılsın 1 böyükdür 2-də 1-dən. 2-lər ixtisar gedər. Alınar 1 çıxılsın kosinus. 2-ni mötərizən xaricinə vursam 3 pi çıxılsın 2 t. Çıxaq 1 böyükdür 2-də 1-dən. 1-lər islah gedər. Qalar cavabımız mənfi kosinus 3 pi çıxılsın 2 t böyükdür 2-də 1-dən. Uşaqlar, kosinus deməli 3 pi çıxılsın 2 t-ni yazaram 2 pi topla pi. Baxın, 3000-in yerinə yazaram 2 pi topla pi. 2 pi 0 deməkdir. Onda pi çıxılsın 2 t. Pi çıxaq 2 t ikinci rübə olduğuna görə kosinus ikinci rübdə mənfi alır. Və bu mənfi ilə də həmin o mənfinin ardıcıl yazılması müsbəti verir. Olur kosinus 2 t böyükdür 2-də 1-dən. 2-də 1-i kosinus alır 60 dərəcədə. Yəni pi bölünsün 3-də və bir də mənfi pi bölünsün 3-də. Böyükdür olduğuna görə mənfi pi bölünsün 3 və pi bölünsün 3. Baxın, bu aralığı götürürəm. Olacaq 2 t daxildir. İfadədə ciddi bərabərsizlik olmadığına görə 15-ci sualda ciddilik yoxdur. Ona görə mötərizəmiz yumru olacaq. Mənfi pi bölünsün 3 və pi bölünsün 3 aralığı. 2-yə də böləndə t daxil olur. Mənfi pi bölünsün 6 və pi bölünsün 6 aralığı. Uşaqlar, bu bərabərsizliyin cavabı ilə bu parçanın kəsişməsi bizə verir 0 və pi bölünsün 6-nı. Sıfır daxildir, çünki ciddilik var burada, amma pi bölünsün 6 daxil deyil. Cavabımız 15-ci sualda 0 pi bölünsün 6 olacaq C bəndi. 16-cı sualda deyilir ki, bu bərabərsizliyin 0 pi parçasına daxil olan həllini tapın. Uşaqlar, sinus 180 çıxılsın t, 180 pi deməkdir, 360-da 2 pi deməkdir. 180 çıxaq t birinci rüb olduğuna görə sinus birinci rübdə elə işarəsi olduğu kimi qalır. 2 pi çıxılsın t dördüncü rüb olduğuna görə kosinus da dördüncü rübdə olduğu kimi qalır işarəsi. Böyükdür 2-də 1-dən.
Bu düstur sinus 2T'nin düsturudur. Böyükdür 2-də 1-də. Uşaqlar, bayaqları çəkmişəm, yenə çəkirəm. Sinus 2-də 1-i alır biz 30 və 150 dərəcədə. Pi bölünsün 6 ilə 5 pi bölünsün 6 aralığında. Böyükdür dediyinə görə, baxın, pi bölünsün 6 və 5 pi bölünsün 6. Bizim aralığımızdır. T də daxildir. Pi bölünsün 6 ilə 5 pi bölü 6-nı 2-yə bölürəm. Pi bölünsün 12 və 5 pi bölünsün 12. Uşaqlar, bizə deyir ki, bu cavabın 0 pi aralığındakı kəsişməsini tapaq. Elə 0 pi aralığındakı kəsişmə pi bölü 12 ilə 5 pi bölü 12-nin özünü verir. Doğru cavabımız olur B bəndi. Uşaqlar, 17-ci sualda deyilir ki, 3 kotangens x funksiyasının mənfi olduğu aralığı tapaq. Mənfi olmaq o deməkdir ki, bu 0-dan kiçikdir. 0-dan kiçik olması üçün kotangens 2x 0-dan kiçik olmalıdır. Kotangens 2x-ın 0-dan kiçik olan qiyməti 0-a alır pi bölünsün 2-də. 0-dan kiçik olan hissəsi isə pi bölünsün 2-dən pi aralığıdır. Yəni, 2x daxildir. Pi bölünsün 2 ilə pi aralığına və pi daxil deyil. Hətta uşaqlar, burada topla pi qalarımız da var. Və buradan da x-ı tapanda x daxildir. Pi bölünsün 4 topla pi q bölünsün 2 və pi bölünsün 2 topla pi q bölünsün 2. Cavabımız olacaq C bəndi. 18-ci sualda bu tip sualdandır. Keçəyin 19-cu suala. 19-cu sualda düsturdu. 19-cu sualda bərabərsizliyi həll edək uşaqlar. Deməli, 2 qalır. 2 sinus 2 x, kosinus 2 x, sinus 4 x-ın düsturudur. Böyükdür, bərabərdir 1-dən. Buradan sinus 4 x-ı tapanda böyükdür, bərabərdir 2-də 1 yazılır. Deməli, uşaqlar, bu bizim oldu koordinat müstəvisində təsvirimiz. Deməli, 2-də 1-dən böyükdür. Sinus alır 2-də 1-i birinci, ikinci rübdə. 2-də 1-dən böyük o deməkdir ki, pi bölünsün 6-dan, yəni 30 dərəcə ilə 5 pi bölünsün 6 aralığında. Onda yazıram, 4 x daxildir. Mötərizəmiz düz mötərizə olacaq. Pi bölünsün 6 topla pi k ilə 5 pi bölünsün 6 topla pi k aralığı. Və uşaqlar, buradan da x-ı tapanda x daxildir. Pi bölünsün 24 topla pi k bölü 4 ilə 5 pi bölünsün 24 topla pi k bölünsün 4. Bu aralıq. 19-cu sualın cavabı verir bizə A bəndini. Verir bizə A bəndini. 20-ci suala baxaq. 20-ci sualda eyni qayda aynandı. Keçən 21-ci suala. 21-ci sualda 2 sinus kvadratı x topla sinus x çıxılsın 1 böyük bərabərdir 0. Uşaqlar, sinus x-a 1t deyirəm. Olur 2t-nin kvadratı topla t çıxılsın 1 böyük bərabərdir 0-dan. Diskriminant bərabərdir. Deməli, D bərabərdir B-nin kvadratı, yəni 1 çıxılsın, 2-ni mənfi 1-ə vurub 4-ə vuran edəcək 8 və toplam olacaq, bu edəcək 9. T 1 bərabərdir, mənfi 1 üzərinə gəlirəm, 9-dan 3 çıxır, bölürəm 6-ya, bu edəcək 3-də 1 və daha doğrusu 4-də, bu edəcək
4-də 2, yəni 2-də 1 və t 2-də bərabərdir. Mənfi 1-dən 3-ü çıxıb bölürəm 4-ə və bu dedəcək mənfi 1. İndi uşaqlar, interval seçirəm. Mənfi 1 ilə 2-də 1 aralığından 0-ı götürüb aparıb yerində yazanda. 0-ı qoyanda yerinə ödəməyəcəkdir. Çünki mənfi 1 0-dan böyük ola bilməz. Ona görə bu hissə ödənmir, ödənir və ödənir. Deməli, cavabımız olacaq, mənfi 1-dən kiçik o ədədlər sinus x-in həlli ola bilməz, 2-də 1-dən böyük ədədlər, yəni sinus x böyükdür 2-də 1-dən. Uşaqlar, sinus x-in 2-də 1-dən böyük olan hissəsi elə yuxarıda yazılıb, baxın, burada yazılıb. Cavabımız olacaq, pi bölünsün 6, topla 2 pi k, baxın, bu hissədə var elə hazır və... Mənfi pi bölünsün 6, daha doğrusu 5 pi, müsbət 5 pi bölünsün 6, topla 2 pi k. Lakin mötərizəmiz ciddi olmayacaq, çünki bizdə, yox, elə mötərizəmiz ciddi olacaq, çünki bizdə ciddiliş verildi. Cavabımız olacaq. Üzr istəyirəm uşaqlar, mən ciddili yazmışam, ciddili verilməmişdir. Mən səhv götürmüşəm. Cavabımız olacaq pi bölünsün 6, topla 2 pi k və 5 pi bölünsün 6, topla 2 pi k. Deməli, uşaqlar, 23-cü sualda deyilir ki, bərabərsizliyi həll edin. Sinus kvadratı 2x və kosinus 2x var. Mən buradan sinus kvadratı 2x-in yerinə kosinus 1 çıxılsın, kosinus kvadratı 2x yazaram. Onda olacaq 2 vurulsun, 1 çıxılsın, kosinus kvadratı 2x, çıxılsın 5 kosinus 2x, topla 1 böyükdür 0-dan. Və 2 çıxılsın 2 kosinus kvadratı 2x, çıxılsın 5 kosinus 2x, topla 1 böyükdür 0-dan. Və uşaqlar, 2 ilə 1-in cəmi edəcək 3 olacaq mənfi 2 kosinus kvadratı 2x, çıxılsın 5 kosinus 2x, topla 3 böyükdür 0-dan. Hər tərəfi mənfiyə vursam, olacaq 2 kosinus kvadratı 2x, topla 5 kosinus 2x, çıxaq 3 kiçikdir 0-dan. Kosinus 2x-a t desəm, olacaq 2t-nin kvadratı, topla 5t, çıxaq 3 və kiçikdir 0-dan. Və diskriminant şəklində həll etsəm, 25-dən üzərinə gələcəm. 25-in üzərinə gələcəm. 2, 3-üm, 6, 4-üm, 24-ü. Bu edəcək 49. T1-imiz olacaq. Mənfi 5 üstə gələk 7 bölək 4, yəni 2-də 1. T2-imiz də olacaq. Mənfi 5 çıxılsın 7 bölək 4, yəni 12, 12-in də 4-də mənfi 3. Ədəd 9 üzərində uşaqlar aralığı tapıram, mənfi 3 və 2-də 1 aralığını götürdüm, 0-ı götürüb yerinə qoyanda ödəyir. Bu hissə ödəmir, bu hissə də ödəmir. Deməli, mənfi 3, 2-də 1 aralığı bizim həllimizdir. İndi uşaqlar, aydın məsələdir ki, kosinus 2x mənfi 3-də 1-nə, mənfi 1-ə qədər olan hissəni ala bilməz. Ala bilər mənfi 1-dən 2-də 1-də 2-də 1 aralığı. Yəni, başqa cür desəm, kosinus yazıram, kosinus 2x kiçikdir 2-də 1-dən. Və 2-də 1-i kosinus alır, pi bölünsün. 3-də və mənfi pi bölünsün 3-də. Kiçikdir dediyimizə görə bu hissəni götürəcəm. Yazacam pi bölünsün 3, topla 2 pi k və digərini, bayaq dediyim kimi, mənfi pi bölünsün 3 yaza bilmərəm, çünki pi bölə 3 kiçik birinci yazır, sonra böyük yazılmalıdır. Deməli, mənfi pi bölə 3-ün böyük adını götürəcəm. Bu dedəcək 5 pi bölünsün, daha doğrusu, bəli, 5 pi bölünsün 3. Topla 2 pi k. Uşaqlar, bu 2x daxildir. İndi də x-ı tapanda x daxildir. Pi bölünsün 6, topla pi k və 5 pi bölünsün 6, topla pi k oldu bizim cavabımız. Deməli, uşaqlar, 25-ci suala baxaq. Deyir, bərabərsizliyi həll edin.
Deməli uşaqlar, 25-ci sualda mən baxıram ki, kök altında 3 var və hər tərəfi kök hər tərəfi 2-yə bölsəm, düstur yarada bilərəm. Yəni hər tərəfi 2-yə bölsəm olacaq 2 1 sinus x topla kök altında 3 bölə 2 kosinus x böyükdür kök 2 bölünsün 2-dən. Uşaqlar, 2-də 1 kosinusun 60 dərəcəsidir. Kök altında 3 bölü 2 de sinusun 60 dərəcəsidir. Ve sinus x da kalır yerinde. Topla kosinus x da kalır yerinde. Böyüktür kök 2 bölünsün 2'de. Bu düsturdur. Neyin düsturudur? Sinus x üstte gelinsin pi bölünsün 3'ün. Yazıram sinus x topla pi bölünsün 3 böyüktür kök altında 2 bölünsün 2'den. Daha sonra x topla pi bölünsün 3 daxildir. Uşaqlar, biz bilirik ki sinus kök altında 2 bölünsün 2'ni 45'te alır ve birinci ikinci rübde müsbətdir. Ona göre yazıram birinci rübde adı pi bölü 4, ikinci rübde de adı 3 pi bölünsün 4. Böyüktür olduğuna göre bu hissəni götürürüm. Pi bölü 4'ten 3 pi bölü 4'e kadar olan hissə olur. Bu hissədən yazaq. X topla pi bölünsün 3 daxildir. Pi bölünsün 4 topla 2 pi k ve 3 pi bölünsün 4 topla 2 pi k. Ve buradan da x'i tapanda hem pi bölü 4'ten 3'ü pi bölü 3'ü çıxıram edeceği pi bölünsün 12 topla 2 pi k ve hem de 3 pi bölü 4'ten pi bölü 3'ü çıxanda edeceği haradasa ortak məxrəc 12'dir. 9 pi'den de 4 pi'ni çıxanda 5 pi topla 2 pi k. Cevabımız olacak 25. sualdan. Mənfi pi bölünsün 2 topla 2 pi k ve 5 pi bölünsün 12. Mənfi pi bölü 12 topla 2 pi k ve 5 pi bölünsün 12 topla 2 pi k. 25. sualın cevabı olacak C bəndi. 26. suala baxalım. Uşaqlar, 26. sualda eyni qayda ilə kök altında 2 bölünsün 2'ye her tarafı vurursunuz. Keçən 27. suala. 27-ci sualda deməli sinus 2 x kosinus 2 x kosinus 4 x kosinus 8 x topla 4'te 1 sinus 2 x kosinus 18 x kiçik bərabərdir 4'te 1'den. Bərabərsizliyini həll edir. Uşaqlar, sinus 2 x'dan kosinus 2 x'ın hasili bizə verir sinus 4 x'a. Baxın, üstündən yazdıram sinus 4 x'a. Sinus 4 x'dan hətta 2'de 1 də var qabağında 2'de 1. Sinus 4 x'dan kosinus 4 x'ın hasili bizə verir 4'te 1 sinus 8 x'a. 4'te 1 sinus 8 x'dan kosinus 8 x'ın da hasili bizə verir 8'de 1 kosinus 16 x'ı. Topla. Deməli uşaqlar sinus 2 x kosinus 18 x hasildən cəmə keçmək düsturumuz var. Hasildən cəmə keçəndə olur. 4'te 1'i yazıram bu yerindədir. Bu 2'de 1. Bir dəfə bunların cəmi, bir dəfə də bunların fərqi. Sinus 2 x'la daha doğrusu 2 x'la 18 x'ın fərqi verəcək bizə mənfi 16 x'ı topla və bunların cəmi də eləyəcək sinus 20 x. Kiçikdir 4'te 1'den. Yazıram 8'de 1. Sinusun kosinusu hasili sinus 2 alfanı verir.
Sinüs 8 x'in kosinüs 8 x daha sinüs sinüs 16 x'i verir. Sinüs 16 x mənfi sinüs 16 x'i 8'e 1'e vuranda olacağız. 8'e 1 sinüs 16 x topla 8'e 1 sinüs 20 x. Kiçik bərabərdir 4'te 1'den. Sinüs 16 x'lar islah edəcək. Olacaq sinüs 20 x. Kiçik bərabərdir 4'te 1'i 8'e 1'e böləndə 2'den. Sinüs 20 x kiçik bərabərdir 2. Və uşaqlar, həmişə sinüs 20 x, ümumiyyətlə sinüs 2 həmişə 2'den kiçikdir. Cavabımız da olacaq mənfi sonsuzluqdan müsbət sonsuzluğa. Deməli 27-ci sualın cavabı olacaq A bəndi. 28-ci sualda deyilir ki, bu funksiyanın təyin oblastını tapın. Funksiyanın təyin oblastı x-in alacağı qiymətlərdir və kök altında olduğuna görə bizdə də çalışmalıdır ki, x elə qiymətlər alsın ki, cavabımız kökün altı müsbət olsun. Ona görə böyük bərabərdir 0 yazıram. Onda kosinus x böyük bərabərdir 2-də 1 və kosinus 2-də 1-i alır, pi bölünsün 3-də və mənfi pi bölünsün 3-də. Böyükdür olduğuna görə cavabımız olacaq x. Buradan yazaq x daxildir. Mənfi pi bölünsün 3 topla 2 pi k və bir də pi bölünsün 3 topla 2 pi k. 28-ci sualın cavabı bu 27-ci sual idi, yoxsa 29-cu sual, üzr istəyirəm. Bu 29-cu sualdı. 29-cu sualın cavabı olacaq mənfi pi bölünsün 3 topla 2 pi k və pi bölə 3 topla 2 pi k B bəndi. A bəndi. Çünki bizdə ciddilik var uşaqlar. Keçən növbəti sualı 30-cu suala. 30-cu sualda deyilir ki, modulda kosinus x böyükdür 2-də 1-də. Bu o deməkdir ki, uşaqlar, kosinus x 2-də 1-dən böyükdür və kosinus x mənfi 2-də 1-dən kiçikdir. Hər ikisini ayrı-ayrıqda qursam, 2-də 1 bu hissədə oldu da, 2-də 1 pi bölünsün. 3 və mənfi pi bölünsün 3 aralığındadır. Böyükdür olduğuna görə cavabımız oldu. Mənfi pi bölə 3 topla 2 pi k və pi bölə 3 topla 2 pi k. Ötərzəmiz yumurudur. Mənfi 2-də 1 isə bu hissədədir. Mənfi 2-də 1-i alır 2 pi bölünsün 3-də və 5 pi bölünsün, yox 4 pi bölünsün 3-də. Kiçikdir olduğuna görə bu hissədədir. Baxın, bu şəkildə olacaq. Cavabımız olacaq. Birinci bu hissə, sonra bu bir hissə. 2 pi bölünsün 3, topla 2 pi k və 4 pi bölünsün 3, topla 2 pi k. Bu bərabərliyin həlli bunların hər ikisinin kəsişməsidir. Hər ikisinin üzr istəyən birləşməsidir. Hər ikisini birləşdirəndə də cavabımız olacaq. Mənfi pi bölünsün 3 ilə pi bölünsün 3. Lakin 2 pi k yox, pi k. Çünki burada pi k'ya qiymət verməklər bunlar hər ikisini ala bilər. Amma məsələn pi k'ya bir dəfə k'ya 1 desəm 2 pi bölə 3 alacağam. Burada da 1 desəm 4 pi bölə 3 alacağam. Bir dəfə k'ya 0 desəm mənfi pi bölə 3 alacağam və pi bölə 3 alacağam. Yəni bu ikisinin ortağı, hər ikisinə ortaq olan bu aralıqdır.
Geçen 31-ci suala, 31-ci sualda funksiyanın təyin oblastını deyir bizə. Bayaqki misaldandır uşaqlar, funksiyanın təyin oblastı x-in aldığı qiymətdir və ən azı da x elə olmalıdır ki, müsbət olmalıdır və ən pis halda 0-a bərabər etməlidir ifadəni. Ona görə yazıram kosinus x böyük bərabərdir kök 2 bölünsün 2-dən. Yenə dairəmizi çəkək, kök altında 2 bölünsün 2-nin pi bölünsün 4-də və mənfi pi bölünsün 4-də alır. Böyükdür olduğuna görə cavabımız edəcək mənfi pi bölək 4 topla 2 pi k ilə pi bölək 4 topla 2 pi k aralığında və mənfi pi bölək 4-də pi bölək 4-də daxildir. Cavabımız olmalıdır pi bölünsün 4, mənfi pi bölünsün 4, topla 2, y bəndi. Deməli, 31-ci sualın cavabı olur y bəndi. 32-ci suala baxaq, deyilir ki, bərabərsizliyi həll edin. 32-ci sualda kök altında sinus x vurulsun, sinus x çıxılsın 2-də 1, böyükdür 0-dan. Uşaqlar, sinus x kök altında olduğuna görə həmişə 0-dan böyükdür və buradan da x-i tapıram ki, sinus x-in baxın, böyük olan hissəsi bu hissədir. Yəni 0-dan pi arasında, başqa cür desəm, x daxildir. 2 pi k ilə pi topla 2 pi k aralığına. Və buradan da sinus, ikincidə də sinus x çıxaq 2-də 1 böyükdür 0 yazdım. Və burada da sinus x böyükdür 2-də 1 olur. Sinus x da 2-də 1-i baxın burada və burada alır. Yəni pi bölünsün 6 ilə 5 pi bölünsün 6 aralığında cavabımız olur. Pi bölünsün 6 topla 2 pi k və 5 pi bölünsün 6 topla 2 pi k. Bunların hər ikisinin kəsişməsi pi bölək 6 topla 2 pi k və 5 pi bölək 6 topla 2 pi k-nı verir. 32-ci sual D bəndidir. 33-cü sualda eyni qayda ilə keçən 34-cü suala. 34-cü uşaqlar 34-cü sualı izah edeyim. Bayaqdan da mən izah etdiyim elə üsulla eynidir. 34-cü sualda deyilir ki, hər gün saat 10-dan 14-ə və 22-dən 2-yə qədər aralığında şirkət kompüterlərinin məlumatlarını mühafizəsi üçün backup əməliyyatı icra edilir. Bu prosesə sərf edilən müddəti divar saatinə əsaslanaraq trigonometrik bərabərsizliyi ifadə edir və sinus formasında. Uşaqlar, baxın, bu mənim deməli divar saatım olsun. Divar saatında bu hissə nə göstərir? 3-ü, bu hissə 12-ni, bu hissə 9-u, bu hissə də 6-nı göstərir. Saat 10 bu hissədir. Hətta saat, üzr istəyirəm, saat 2 bu hissədir. Hətta saat 2 elə 14:00 deməkdir. 2:00, 14:00 eynidir. Bu hissədə saat deməli 10:00-dur. Eləcə də 22:00-dur. Bunların ikisini birləşdirirəm. Aydın məsələdir ki, divarın bu 90 dərəcəsi bura 2-dir, bura 1-dir, 3 hissəyə bölünüb. Deməli, bu hissə 30 dərəcədir. 30 dərəcədə adı pi bölünsün 6-dır. Bu tərəfdə də 30 dərəcədir və bunun da adı 5 pi bölünsün 6-dır. Sinus olduğuna görə, deyir sinusdan ifadə elə, baxın, bu aralığı yazanda yazacağım sinus alfa, alfa daxildir, pi bölünsün 6 topla 2 pi k və 5 pi bölünsün 6 topla 2 pi k-ya. Cavabımız oldu bu. Bugünlük bu qədər. Diqqətinizə görə təşəkkür.